Ben bir xəta bəndəsiyəm, cürmümə yandır ey könül. Lakin bu qəlbin güşəsi nuri cahandır ey könül. Səhvim bükübsə qəddimi, günahım olsa bir dəniz, rəhmim səxavət mülkünə həm bəhri candır ey könül. Zihnimdəki əfkarımı dərk eyləməz əhli cahan, gərirdə bir dərviş kimi ömrüm keçər səssiz nahan. Sada həyat şövqülə mən ömür sürərkən bir xəbər, ruhum fərqli mənzildədir, fərqli yaşda bir zaman. Məchul gəzər bu gəncliyin əfkarı mənim üçün daha, hissi şəhvət dalğasında ruhu bənzər bir gaha. Bu fani derin içirəsən, məqsədsiz olsan neyləyək, mənası yoxdur həyatın, varmasan sən bir sabaha. İnsanda yoxdursa ədəb, ruhu qalırdığı təbər, mədrəsə məktəb bina sığırməz o kəsə bir hünər. Alim olub cahil qalan mahiyyətini itirər, o kəs ki ədəbdən uzaq, bəşər adından əl üzər. Nifrət ududunar qəlbimi, həm yandırdım, həm dağladım. İlk dəfə bəstir söyləyib, beş qapısını bağladım. Bitmişdi hər şey əzəli, əlində